beraber şu bura x minus 5'in kvadratı. Funksiyasının azalma aralığı bizden soruşuyor. Bu funksiyonun birçok genç riyaziyatçılar bu cür funksiyonların azalma artma aralığını üsttora göre ezberde ihtiyaç yoktu. Sadece biz burada grafiği vurup grafikten açık aşağı azalma artma veya da nasıl soruşulursa onu görebiliriz. Bu funksiyonun grafiğini kursa, aydındır ki bu funksiyonun grafiği a müsbet olduğunda iki müsbette kollar yukarıda kvadratik funksiyadır. Ve bak bu 5'ten geçir. Bu olur 5. Bu funksiyonun grafiği təxmini bu şekildedir. Azalma aralığı açıq aşkar görülür. Bak burada getdikçe funksiya azalır. Burada getdikçe artır. Bu ise buradan başlayır. Mənfi sonsuzluqdan 5'e kadar funksiyanın 5 ile daxil azalma aralığı olur. Yani grafikte açıq aşkar görünür ki, funksiyanın azalma aralığı mənfi sonsuzluqdan 5'e kadar 5 ile daxil olmak şərtidir. Növbəti test tapşırığımızın həlline keçirik. M'in hansı qiymətində? A 5, 3. B M mənfi 6 ve S 7, 5. Nöqtələri bir düz xətt üzərində yerləşir. Deməli, M-in hansı qiymətində A 5, 3, BM mənfi 6 və S 7, 5 nöqtələri bir düz xətt üzərində yerləşir. Bu nöqtələr bir düz xətt üzərində yerləşirsə, onu da dedim ki, bu özü ayrı bir mövzudur. İnşallah mənim bu mövzuyla bağlı da video çəkilir, dərsim olacaq. Aşağıda çalışacağım, linkini paylaşım. Bu nöqtələr bir düz xətt üzərində yerləşirsə, bunlar eyni bir bucaq əmsalına malik olan düz xəttin nöqtələri olurdu. Yəni bu nöqtə düz xətt üzərində yerləşirsə bunlar A, B, S. Bu eyni bir düz xəttin nöqtələridir axı. Orada artıq bucaq əmsalları hər üçü üçün eynidir. Bir daha qeyd edirəm. Bu üç nöqtələr bir düz xətt üzərində yerləşdiyindən eyni bir düz xəttin nöqtələridir. Eyni bir düz xəttində bucaq əmsalı sabitdir. Bucaq əmsalını əvvəl tapaq. Biz deyirik ki, AX1, Y1, yəni iki nöqtədən keçəndə BX2, Y2. İki nöqtədən keçən düz xəttin bucaq əmsalı K bərabərdir. Y2 minus Y1 bölə X2 minus X1. A 5, 3 və S 7, 5'e göre biz K'nı tapaq. K bərabər düstura göre 7 minus, üzr istəyirəm, 5 minus 5, Y2 minus Y1 3 bölə x2 minus x1, yəni 7 minus 5. 2 bölə 2 bərabərdir 1. Bizdə artıq bucaq əmsalı məlumdur. Onda bunu ixtiyari bir nöqtə ilə götürüb yenidən düsturu tətbiq edirik. K bərabər, artıq bizdə K məlumdur, 1 bərabərdir. Tutaq ki, bunu bununla götürürəm. 5 minus mənfi 6, 5 minus mənfi 6 bölə 7 minus 7 minus m bərabərdir. 5 minus 6, 11. 1'e bölsək 11. M bərabərdir. Mənfi 4. Yəni m'in mənfi 4 qiymətində. Davam edirəm. Mənfi 6 kiçikdir bərabərdir x, kiçikdir bərabər 3. Mənfi 2 kiçikdir bərabərdir y, kiçikdir bərabərdir 7 olarsa, bizdən x kvadrat minus y kvadrat fərqinin ən böyük qiyməti soruşulur. 2 belə bir 2 qat bərabər sıfırdır bizə. Bizdən burada bax bu ifadənin ən böyük qiyməti soruşulur. Bu fərqin ən böyük qiymət alması üçün aydındır ki, bu x kvadrat almalıdır özünün ən böyük qiyməti. Bu y kvadrat özünün ən kiçik qiymətini almalı. Çünki biz daha çox böyük ədəddən, daha çox kiçik ədədi çıxsa, o fərqin daha belə deyək də böyük olduğunu ala bilərik. X kvadratın ən böyük olması üçün x yerə ən böyük olmalıdır. Burada ədədlər mənfi 6, mənfi 5 və s. 3-ə qədərdir. Ən böyük mənfi 6-nın kvadratı, yəni 36 olacaq. Minus. Buradakı ədədlər də mənfi 2, mənfi 1, 0, 1, 2, ta 7-yə qədər. Ən kiçik orada 0 var. 0 olacaq ən kiçik. 36 minus 0, 36 cavabını almış olur. Yəni bu fərqin ən böyük qiyməti 36-dır. Davam edirəm. A minus 2 üstü 6
A-206. İfadəsinin açılışında A kubunun əmsalını tapın. Bizdən bax, bu ifadənin açılışında A kubunun əmsalı soruşulur. Diqqətli olun, biz bilirik ki, A plus B üstü N binomunda ixtiyari bir TK plus birinci hədd, TK plus 1 bərabər kombinazon N elementdən K, A üstü N minus K, B üstü K'dır. İxtiyari bir K plus 1-ci hədd, kombinazon N elementdən K, A üstü N minus K, B üstü K'dır. Deməli, biz burada A kub alınması üçün burada da A var. Hesablasa, A kub və N bizdə 6-dır, kombinazon 6 elementdə. Aha, biz burada fərqi bu ədədlə, bu ədədin fərqini bura yazırıq. Diqqətli olun, N ilə K'nın fərqini bura yazırıq. N bizdə 6-dır. 6 ilə hansı ədədin fərqini biz yazsaq bura 3 alırıq? Təbii ki, 3-ün. Və olur mənfi 2 üstü 3, mənfi 2-nin kubu. Deməli, bizdə hədd 4-cü hədd demişlər, T4. Düz sonra görə T4 bərabər kombinasyon 6 elementdən bir vahid azını yazılır 3. A üstü bunların fərqi, bura 2-ci hədd üstü, bax bu ədəd, mənfi 2-nin kubu. A kubunun əmsalı, buradan açıq-açıq görünür, diqqətli olun, bu da binomal, binomial əmsal soruşulmur, ha, əmsal soruşulur. Əmsal soruşulursa, bu da ədəddir, bu da ədəddir, biz bu ikisini də götürəcəyik burada. Deməli, A kubunun əmsalı bizdə olur, kombinasyon 6 elementdən 3, bura mənfi 2-nin kubu. Bərabər aranjiman 6 elementdən 3 bölə 3 faktoriyal. Bura mənfi 2-nin kubu. Bunu saxlayıram. Mənfi, deməli, 3 faktoriyal bizə 6 verir. 1 bura 2 bura 3. Aranjiman 6 elementdən 3. 6 bura 5 bura 4. Bura mənfi 8. 6-lar ixtisar olunur. Mənfi, deməli, 160 cavabın almış olur. Yəni, A kubunun əmsalı bizdə mənfi 160-a bərabərdir. X plus kökdə X bərabər 2004. Olarsa, bizdən x plus 2004 bölə kökdə x ifadəsinin qiyməti soruşulur. X plus kökdə x 2004-dür, bizdən x plus və 2004 bölə kökdə x ifadəsinin qiyməti soruşulur. X plus 2004-ün əvəzinə mən yazıram x plus kökdə x. X plus kökdə x bölə kökdə x bərabərdir. X plus hər bir həddi kökdə x-ə bölsək, x bölə kökdə x alırıq kökdə x, plus kökdə x-i bölsən kökdə x-ə 1 bərabər. X plus kökdə x-in yenidən 2004 olduğunu nəzərə alıram. 2004 plus 1 bərabərdir 2005 olduğun alınmış olur. Növbəti triqonometrik tənliyimizdir. Test tapşırığımız triqonometrik tənliklə bağlıdır. 2 üstü cosinus x bərabərdir cosinus x plus 1 bölə cosinus x. İlk baxışdan çətin həll olunan triqonometrik tənliyə bənzəyir. Lakin biz burada diqqətli olsaq görərik ki, 2 üstü cosinus x. 2 üstü cosinus x. Bu üstü funksiyadır. Əsas 1-dən böyükdürsə artan funksiyadır. Bu özünün ən böyük qiymətini cosinus x-in 1 qiymətində alır. Bunun ən böyük qiyməti 2 üstü 1, yəni 2-dir. Ən böyük qiyməti 2-dirsə, deməli bu kiçikdir, bərabərdir 2-dir. Sol tərəf kiçikdir, bərabərdir 2-dir. Sağ tərəfə biz fikir versək və nəzərə alsaq ki, 2 üstü cosinus x üstü funksiyadır, həmişə müsbət qiymətlər alır. Deməli, cosinus x plus 1 bölə cosinus x də həmişə müsbət qiymətlər alır. Deməli, bizdə ədəd, üstəyir ədədin tərsi və müsbət olduğuna görə biz məşhur belə bir bərabərsindən istifadə edəcəyik. A 0-dan böyükdürsə, A plus 1 bölə A böyükdür, bərabərdir 2. Deməli, bu cəm də 2-dən böyük bərabərdir. Biz diqqətlə baxsaq görərik ki, bu tənliyin sol tərəfi 2-dən kiçik bərabərdir, sağ tərəfi isə 2-dən böyük bərabərdir. Burada yalnız 2 qiymət ödəyir, yəni ki, bərabərlik 2 halında mümkündür. Burada eyni zamanda həm 2-dən kiçik, həm böyük ola bilməz, lakin burada bərabərlik olduğuna görə hər ikisi eyni zamanda 2 qiymətini ala bilər. Burada da aydındır ki, 2 üstü cosinus x-i mən 2-yə bərabərləşdirirəm. Burada 2 üstü 1-dir. Əsaslar eynidir, üstlərin bərabərliyini götürürük. Cosinus x bərabərdir 1, xüsusi haldır x bərabərdir 2 pi k, k daxildir
zit. A kvadrat beraber, a kvadrat beraber 7a minus 1. Bizden a kvadrat minus 1 bölü a kvadrat ifadesinin kıymeti soruşur. Demek ki bize böyle bir beraberlik verilir. Bu ifadenin kıymeti soruşulur bizden. Biri keçirilen beraberliğin sol tarafına a kvadrat minus 1 beraberdir 7a. Her tarafı biz a'ya bölebiliriz. Her tarafı a'ya bölebiliriz. Çünkü bizde a sıfırdan farklıdır. A'ya bölsək, alırıq ki, a plus 1 bölək, a bərabərdir 7. Bunu kvadrata yüksəldib bu ifadəni tapmaq olar, lakin birbaşa yazsa, a kvadrat plus 1 bölək a kvadratı, a plus 1 bölək a'nın kvadratı minus 2 şəklində yazmaq olar. Bu ifadənin əvəzində mən 7 yazıram. 7-nin kvadratı minus 2, 49 minus 2, 47 cavabını almış olurum. Növbəti test tapşırığımızın həllinə keçirəm. Düzgün üçbucağın daxilində çevrə çəkilib. Çevrənin radiusu kök döyüşdür. Bizdən üçbucağın sahəsi soruşur. Deməli, hər hansı düzgün üçbucaqdır, yəni bərabər tərəfli üçbucaqdır. Daxilində çəkilmiş çevrənin radiusunu verib bizə. R bərabərdir kökdə 3. R bərabərdir kökdə 3. Bizdən bu üçbucağın sahəsi soruşulur. Birbaşa düsturu yazmaq olar. Düzgün üç bucağın, yəni bərabər tərəfi üç bucağın sahəsinin bir neçə düsturu var. Bu daxilə çəkilmiş çevrənin radiusu ilə əlaqəli düsturu bu şəkildədir. S üç bucaq bərabərdir. 3 kökdə 3, R kvadrat. Bərabər 3 kökdə 3 bura, R bizdə kökdə 3-dür. Kökdə 3-ün kvadratı. Hesablasaq, bu 3 verir, 9 kökdə 3 cavabını almış olur. 1 bölə kökdə 3 minus kökdə 2 ifadəsini bizdən kəsr hissəsini soruşur. Yəni, belə deyək də, bax, bu işarə ilə kəsr hissə işarə olunur. Kökdə 3 minus kökdə 2 bərabərdir sualı. Əvvəl biz bunu biraz sadə şəklə gətirək. 1 bölə kökdə 3 minus kökdə 2 qoşmasına vurub vursa, surəti və məxrəci qoşmasına vursa, kökdə 3 plus 2-yə vursa, surət olur kökdə 3 plus kökdə 2, məxrəc olur kökdə 3 plus kökdə 2, vura kökdə 3 minus kökdə 2. Bunun məxrəci 1 verir, aydındır ki, qalır kökdə 3 plus kökdə 2. Biz bilirik ki, ədədin kəs hissəsini tapmaq üçün həmin ədədin özündən çıxırıq onun tam hissəsini. Bu işarə ədədin tam hissəsinin işarəsidir. Ədədin kəsr hissəsini tapmaq üçün özündən çıxırıq onun tam hissəsini. Onda bu ədədin kəsr hissəsi, yəni 1 bölə kökdə 3 minus kökdə 2, bunu biz hesabladıq, kökdə 3 plus kökdə 2 oldu. Özündən çıxırıq, yəni kökdə 3 plus kökdə 2-dən çıxırıq. Bu ədədin tam hissəsini kökdə 3 plus kökdə 2. Bərabər kökdə 3 plus kökdə 2 minus. Bunlar məşhur ədədlərdir. Kökdə 3 1 tam onda 7-dir. Təxminən kökdə 2 də 1 tam onda 4-dür. Hesablasa bu cəm bizə 3 tam onda 1 verəcək təxminən. 3 tam onda 1 nə qədər? Bərabər kökdə 3 plus kökdə 2 minus. Bu ədədin də tam hissəsi 3-dür. Deməli, axtarılan bu ədədin kəsr hissəsi bax bu şəkildə olur.